heç yerdən yoxdur. Cidden xahiş edirəm. Mən 21 yaşında, mən valideynimə baxmaqda, valideyn mənim altıma karaşok koyur. Mən Azərbaycan xalqım, millətim, dövlətim, sizden xahiş edirəm. Qeyrətli mənəm, mənəm deyən Azərbaycanlılarım, xaricdə yaşayan qeyrətli bacılarım, qardaşlarım, ondan evden biri olan birim versin ki, mən başımı soxmağa bir evim var. Mən də cavadan, mən də yermək istəyirəm, mən də şartlı yaşamaq istəyirəm. Mən vətənə getdim, qazı oldum, buna görə oldum, mənə indi evden atırlar. Buna görə mən sizden xahiş edirəm. Ki mənə bir köməkli, köməkli demirəm, mənə pul verin, mənə bir ki, mənə evim olsun ki, yaşamağa evim olsun, qalım deyir, sizdən xahiş edirəm, nə olar? Nömrəm də budur, 050-743-31-06, mənlə əlaqə saxın, sizdən xahiş edirəm.